sıra Asiya ölkələrində süni ət hazırlanması prosesi müşahidə etmək mümkündür. Hətta Cənubi Koreya alimləri süni ətə əsl dad verməyin üsulunu da tapıblar. Belə ki, hazırda saxta ət çəhrayı jele kimi göründüyünə görə alimlər ümid edirlər ki, onların ixtisarı adi ətə əsl alternativ ola bilər. Hətta onun gələcəyində qidası da adlandırırlar. Bəs gələcəkdə süni ət əvəzləyicisi rolunu oynayaraq təbii şəkildə əldə olunan ətə alternativ ola bilərmi? Mövzu ilə bağlı Yençağıza danışan sağlam qida təbliğatçısı Asim Vəliyev deyib ki, süni ətin əldə olunmasının bahalı proses olduğundan yaxın zamanda onun istehsalının təbii ətlə alternativ ola biləcəyini düşünmür. Artıq bir çox xəbərlərdən, informasiya vasitələrindən, sosial şəbəkələrindən təbiətə alternativ olaraq süni ətin hazırlandığını və artıq bu üzərində müəyyən işlərin getdiyinə dair məlumatlar əldə edirik. Təbii ki, bu proses heyvanlardan götürülən nümunələrin laboratoriya şəraitində zülal tərkibli bir məhsulun əldə edilməsi ilə sünət meydana gəlir. Sünətin hal-hazırda təbiətə alternativ olaraq insan qidalandığı təqdirdə orqanizmdə hansısa reaksiyaların baş verə biləcəyinə, hər hansısa bir sağlamlıqla bağlı, hansısa bir əks təsirə malik olacağına dair təbii ki, tam olaraq araşdırmalar yoxdur. Bunun üçün uzun müddətli tədqiqatlara ehtiyac var. Eyni zamanda süni ətin əldə edilməsi də bahalı bir proses olduğu üçün düşünmürəm ki, çox yaxın bir vaxtda bu süni ət istehsalı təbiət istehsalının daha doğrusu əvəzləyəcək. Eyni zamanda hələ tam olaraq təbiətin dad baxımından da təbiətin dadını əldə etmək üçün müəyyən irəliləmələr olsa da, amma tam olaraq təbiətin də dadını ala bilmirlər. Bu baxımdan da təbii ki, hal-hazırda bunun hansı bir fəsadlarının olacağını və ya deyək ki, bir çox mərkəzlərin qeyd etdiyi kimi gələcəkdə ət ehtiyacının qarşılanması baxımından alternativ ola biləcəyinə dair də dəqiq bir məlumat hal-hazırda demək təbii ki, doğru olmazdı.